Bunları qızlar bayırda Laçının qabağında 1 manat 50 qəpiyə birini almışam. Çox da ümidi deyiləm ki, içindən qışın avokado çıxacaq, amma yenə də. Həmişə 5 manata Bravodan alırıq, o da fərli çıxmır. Bu lap pis çıxsa o qədər də adamın keyfini pozmaz. Hələ tam yumuşalmayıb bu. Dam. Açığı çox təəccübləndim ki, içi belə gözəl oldu. Siz isə kanalıma xoş gəlmisiniz. Bu vlogu hardasa bir həftə bundan əvvəl çəkmişəm. Montaj eləmədən telefonumda qalmışdı. Çünki video sanki yarımçıq alınmışdı. İndi görəcəksiniz niyə. Avokado isə elə dadlı çıxmışdı, sanki yağdı. Yarısını mən yedim, yarısını mama, hələ sırazum. Yarısı ilə də kifayətlənə bilmədim. Ona görə ikincisini də kəsmək qərarını aldım. Xalqlar dostluqda üzü metroya tərəfə gedəndə bir kişi satırdı bunları 1 manat 50 qəpiyə. Nə qədər var idi qabağında. Bilsəydim belə mükəmməl olacaq. 100% bir 7-8 dənə alacaq idim. Siz də birdən oradan keçsəz mütləq alın. Çünki supermarketdə hələ bu boydası 5 manatadır. Hələ halbuki içi də bərbad olur. 5-ci dəfədir Bravodan almışam. Çox pis gündə idi. Bu isə prosta küçədən aldığım avokadonun mükəmməlliyinə bir dənə baxın. Siz bu rənginə baxın. Dəhşət vlogun yarısı sırf avokado tərifləyirəm. Bu arada qısa uzun fərqləmir videoları çalışıram, tez-tez paylaşım. Sizdən də dəstək gözləyirəm. Kanalıma abunə olun. Başa düşürəm, bəzi izləyicilərin əsəbinə toxunur. Bloger hər 5 dəqiqədən bir deyəndə ki, kanalıma abunə olun. Kim istəsə zaten abunə olacaq. Niyə lazımdır bu qədər yalvarmaq? Amma inanın ki, həqiqətən lazımdır. Hətta çox böyük youtuberlər də öz kütlədən uşaq kimi xahiş edirlər ki, kanala abunə olun. Çünki bunu deməsə abunə heç kim olmur. Növbə-növ fərqli kofelerim var burada aldıqlarım. Gəlin birini içək. Bu maraqlıdır mənə. Plambir latte yazılıb üstündə. Nescafe. Keçən dəfə supermarketdən bəlkə 10 dənə fərqli növ kofe aldım. Baxmaq istəyirəm hansı daha çox xoşuma gəlir və ondan həmişə alacağım. Kimsə avokadonu püre halına getirir və yayır çörəyin üstündən. Mən elə sevmirəm. Mən baxın belə xoşlayıram. Elə lavaşın ortasına qoyum və belə yeyim. Üstünə sadəcə bir balaca duz əlavə eləyirəm. Şəkilləri çap eləmək ideya bir çox izləyicilərin ürəyincə oldu. İdeyamı bəyəndilər, amma qınayanlar da oldu. Dedilər ki, ondan yaxşıdır get normalni bir səviyyəli samballı bir albom al və onun içinə doldur. Dəftərə yapışdırmaq nədir? Belə yerlər çox idi və mən dünən gəzərkən mağazaları gəzdim, baxdım harda nə cür albomlar satılır. Ümumiyyətlə bundan əvvəl çox satışı var idi albomların. İndi nadir hallarda hardasa şəkil üçün albom satılır. Yəqin ki, insanlar şəkilləri elektron formatında saxlayırlar və əksəriyyəti uca çap eləmirlər. Ona görə girdim. Temuda baxdım, orada növbə-növ albomlar var. Mən də qızlar ən böyüyünü götürdüm, rozovu rəngdə. Məncə çox maraqlı görünür. Qiymətləri demək olar ki, eynidir elə şəhərdə və Temuda da. Sadəcə burada şəhərdə çeşid azdır, Temuda isə çoxdur. Ona görə oradan dünən axşam sifariş vurdum. Gələndə mütləq göstərəcəm sizə və bir yerdə şəkillərlə doldurarıq. Məncə maraqlı olar, amma mən nakleykalar da oraya əlavə eləmək istəyirəm. İndi gələndə necə düzəldirim göstərərəm. Temudan gələn 3 dənə məhsulumuz var. 2 dənə məhsul bu paketin içindədir. Biri də bu. Bunu sizə çox məsləhət görürəm. Bu deməli belə stanoklardır. Rozovu biraz bahadır. Əgər göy rəngdə alsaz, bundan da ucuz başa gəlir. Siz sadəcə baxın burada nə qədər var. Və cəmi mən bu qədərə 8 manat pul ödəmişəm. Halbuki supermarketlərdə bir dənəsi, bir babatı hələ 3 manatdır. Ona görə bu çox sərfəlidir qızlar. Bunun linkini qoyacağım videonun altında. Mütləq sifariş edin. Mənə 50 dəfə çox sağ ol deyəcəksiniz. 2 manata, 2.50-yə daha balaca setlər də almaq olar. Yoldaşınıza da ala bilərsiniz misal üçün. Məncə qəşəngdir. Bu qədər. Bu qədər cəmi 8 manatdır. Bir dənə belə set mən alıb rayona aparmışam. Bunu isə bu ev üçün. İndi isə gəlin baxaq burada nə var. Bu bilirsiniz necə oldu? Kupon mənə verilməsi üçün mən 2 dənə məhsul almalı idim. Ona görə bunlar 2 dənə belə balaca məhsul bir bağlamanın içindədir. Bunlar nazik yay naskilərdir. Razmeri bir o qədər də böyük deyil. Sifariş eləyəndə bunu nəzərə alın. Deməli 3 cütə mən 3 manat pul vermişəm. Amma məcbur idim də bunları almağa, kupon verilsin deyə mənə. Ona görə aldım. Belə pis deyil, amma wow da deyil də. Geyinəcəm.
yayda geyinəcəm krasovkanın altından. Fərqi yoxdur, hansı krasovka olur olsun. Əgər mən onu naskisiz geyinirəmsə, mənim mütləq ayağımı vurur. Qızlar baxın, bir dənə çox maraqlı. Bu güllər olan hissələr daha nazikdir. Bu hissələrə nisbətən, düzdür, videoda bilinmir. Bax, mən barmaqlarım burada görünür. Bu güllər nazik setka kimidir. Çox maraqlı görünür. Yay üçün ideal maskelərdir. Yaxşıdır, bəyəndim mən bunları. Bu da qızlar ağ ştativdir. Bunu baldızıma aparacağım. Baxın belə, məndə də var bundan. Çox gözəldir. Həm uzanır, həm də ki çantaya yerləşir. Şəkil çəkəndə, nə bilim telefonu qoyub nəsə çəkəndə qəşəng əlverişlidir. Mən həmişə bunları 7-8 manata Temudan alıram, amma bizdə şəhərdə 12 manatadır. Bir şeyini bölüşmək istəyirəm qızlar sizinlə. Deməli, hər dəfə videolarda mən deyəndə ki, hansı məhsul mənə lazım deyil və mən kiməsə verirəm. Adətən elə olur ki, Instagramda hansısa bir izləyici mənə yazır və ona o istifadə eləmədiyi məhsulu sadəcə verirəm və bu dəfə mənim qonşum oldu, bu məhsulları götürən xanım və mənə belə incə hədiyyə verdi. O qədər utandım, yerə girdim, amma o qədər xoş oldu mənə valla, o qədər sevindim mən. Bu deməli deyir ki, mən sizə nəsə verirəmsə, siz də borclusunuz mənə nəsə verməyə, amma o qədər belə əridim. Sözün əsl mənasında. Ona görə istəyirəm qızlar, bu paketiki mənə verən xanıma başqa bir hədiyyə də hazırlayım və ona verim. Əslində yazmağına yazmışam ki, onlar sizə başqa bir hədiyyə verim. Heç nə cavab yazmayıb, amma ümid edirəm ki, cavab yazar və biz sizinlə birlikdə ona hədiyyə verərik. Çünki çox incə düşünülüb. Özdəki izləyici o qədər gözəl məni tanıyır. Birdən baxın. Mənim ən sevdiyim şirniyyat bu siroklardır. Hoşuma gələn növlərdir bu arada. Birdən baxın, bu da sirokdur. Mən çayına dəhşət xoşlayıram bunları. Və belə bir vanilli sirok. Burada da belə xırda konfetlər. Qızın adı Nuranə idi. Nuranə, çox sağ ol. Buradan bildirirəm və sənə hədiyyə hazırlayıram. Ona görə mütləq mənimlə əlaqəyə keç, öz hədiyyəni apar. Gəlin əvvəl paketlərin arasında bir dənə qəşəng paket seçək. Məncə bunların arasında ən qəşəngi bunlardır. Zapasdakı məhsulları hamısını yığmışıq və aparmışıq o evə. Ona görə burada onlar təəssüf ki yoxdur. Amma belə məhsullar var idi, hansıları ki almışdım, kiməsə hədiyyə eləməyib, birdən qonaq gələr və s. Və bu məhsullardan, hamısı təzədir bu arada, yığıb bir paket hədiyyə hazırlamaq istəyirəm. İlk öncə qızlar bu qolbaqdan başlamaq istəyirəm. Bijuteriyadır, amma eyni zamanda çox keyfiyyətli və gözəl bijuteriyadır. Ümid edirəm ki, bəyənəcəyik. Bu birinci hədiyyəm. Qoyduq belə qırağam. Burada 2 dənə vanna bomboçkası var. Gəlin bunu qoyaq. Burada sərf eləmirəmsə ruçkalar olmalıdır. Bir dənə set görmüşdüm. O qədər xoşuma gəlmişdi. Amma mən məktəbdə deyirəm deyə universitetdə də oxumuram. Ona görə mənə bir o qədər də ruçka lazım olmur. Gəlin bunların arasında ən qəşəngini seçək. Məncə ən gözəli elə budur. Bunu qoyaq. Ağ rəngdə belə ruçka. Görürsən burada nə var? Açaq baxaq, heç özüm də bilmirəm. Belə bir qol altı və başına taxmaq üçün band. Bunları özümə götürəcəm. Çünki məndə bunlar çox köhnəli və burada olanları istifadə edib bitirəcəm. Bitirəcəm yox, tullayacam və bunları təzə evə aparacam. Telefon üçün belə silikon. Nə qəşəng bunlar belə yapışdırılır, nakleykalıdır. Bunu da set olaraq almışdım. Kiməsə hədiyyə edəcəm deyə gəlin rozovayını əlavə edək. Xırda şeylər olsa da adamı sevindirir düşünürəm də. Bu deməli 2 dənə sponjdur. Özdəki sponj qabın içində. Bu da rozova olduğuna görə gəlin bunu da qoyaq. Bu sınıb. Ayda sınıb. Yo, bunu qoya bilməyəcəyik çünki bu sınıb. Bunu özüm istifadə edəcəm. Başqa burada nələr var? Rozova nələr görürəm. Bu deyəsən bijuteriyadır. Belə böyük sırğalardır. İnsan tanımadan bilmək olmur. Bəyənəcək belə sırğaları və yaxud yox. Taxacaq və yaxud yox. Sonra belə sırğalar və üçüncü ürək formasında mat sırğalar. Bunları da qoyaq. Burada baxın nə görürəm. Belə maraqlı asılqanlar. Bunlar həm brelok kimi istifadə eləmək olar. Elə rozova rənglərdən 2 dənədir. Həm də ki, çantadan asmaq olar. Əsas bunu çantadan asırlar. İndi zövqə baxır. Kimsə çantadan belə asılqanları sevmir.
Hansı rozovayını götürək? Bunu yoxsa bunu? Məncə bu daha gözəl uyur qalan şeylərinə. Həm də ki paketimiz də rozova rəngdədir. Və rozova kəmər. Bunu gəlin açmayaq. Belə bir ürəkli kəmərdir. Elə belə təhvil verək, özü açıb istifadə edək. Və istəyirəm bir dənə rozova daraq. Daraqları da belə sətlə almışam. Narahat olmayın, tezdən paketə qoyacağım. Belə bir növ daraqlardan ötürü ürəyim gedir. Məndə bir dənə var, çox bəyəndim. Sonra götürdüm, set aldım, ucuz gördüm. İndirimdə gördüm, nə yalan deyim də sırası set aldım ki, lazım olar evdən. Belə bir hədiyyə alındım. İndi isə hamısını bu paketin içinə yığaq. Bu pakete artıq təhvil vermişəm. Ümid edirəm ki, bəyənər. Burada heç bir problem yoxdur. Əgər mən vlogda deyirəm ki, misal üçün bu əşyalar mənə lazım deyil və mən kiməsə verəcəm və kimsə mənə yazanda mən də həmin insana təhvil verirəm. Bir izləyicim yazır ki, yalan deyir, heç kimə heç nə verən deyil. Bu boyda yalan danışmaq olarmı? Hər gün sizi öyrəşdirmişəm, amma bugün təəssüf ki, sizin üçün vlog çəkə bilməyəcəm. İndi paltarı geyinib, mən çıxıram evdən. Alandan sonra bu şalvarı geyməmişəm, amma çox rahatdır. Ona görə gəlin, bunu geyinək. Üst geyim olaraq isə bu kropu geyinmək istəyirəm. Belə lamkalıdır, çox rahatdır. Bu şalvarına uzun krop getmir. Ona görə bu qəşəngdir. Buradan da belə bağlanılır. İstəsəz bu şalvarın linki mən sizin üçün qoyacağım videonun altında. Yazılmışdı ki, hündür xanımlar üçün nəzərdə tutulan bir modeldir, amma gördüyünüz kimi bir o qədər də uzun deyil. Mən isə bugün gedirəm nişanlımla görüşməyə. Bəzən izləyicilər soruşurlar ki, bəs siz heç görüşmürsünüz, görüşəndə niyə görə vlog çəkmirsən və s. Belə deyim də, hər gün biz görüşmürük və mənim üçün də bu okeydir, Ruslan üçün də. O hər gün işdədir və onun xüsusi bir qrafiki var. Əlavə olaraq da bu insan tək yaşır, paltar ütüləmək, nə bilim paltar yumaq, evdə də nəsə bir işləri olur. Hardasa həftədə 2 dəfə görüşmək bizim üçün okeydir. Elə vaxt olur ki, işlərimizin dalınca gedirik, sədrəkə və s. Elə vaxt olur ki, restoranda gedib otururuq. Çox vaxt istirahət eləyəndə mən telefonu əlimə götürmürəm. Söhbət edirik. Həmin məqamın dadını çıxardırıq, belə deyək. Heç kim məndən razı olmasa da video çəkmək bu da bir növ işdir. Misal üçün bugün bu vlog belə yarımçıq olmağın səbəbi elə kakras odur ki, bugün biz görüşürük, amma görüşdə heç də çəkmək istəmirəm. Sadəcə telefonu qırağa qoyub, söhbət eləyib, vaxtımızı keçirdik və s. Ona görə sizi bugün evdə qoyub gedirəm. Videoda bu səbəbə görə qısa alındı, üzürlü sayındayım. Və siz sevgilinlə və yaxud nişanlınla tez-tez görüşməyi tərəfdarısınız və yaxud belə. Mən özümdə evdə oturmağı xoşlayan bir insanam, bilirsiniz. Hələ evin içində bağlama açaraq videolar çəkirəm, nə bilim təmizlikdir, budur, odur. Bir məqam da var, evlərimiz bir-birindən çox uzaqdadır. Biri var ki, bir 15 dəqiqəlik yoldur. Yürüyüşə çıxmaq olar və s. İndi birdən ağlıma gəldi. Həqiqətən biz heç vaxt bir yerdə yürüyüşə çıxmamışıq. O həmişə mənə deyir ki, səhərdən axşama qədər elə çəkirsən, telefonu qırağa qoy və normal istirahət verirəm. Mən də necə edirəm adətən indi başa salacağım sizə. Misal üçün dünən Temu unpacking videosu çıxıb, düzdürmü? O videonu mən çəkməyi bitirmişəm saat 6-da. Həmin gün sırası oturmadım onun montajına. Daha doğrusu oturub montaj eləməyi istədim. Sonra Ruslan dedi ki, gəl görüşək. Sabah üçün vlog 6-ya qədər hazırlaya bildim. 6-dan sonra mənim vaxtım var. Qəşəng bəzəndim, çıxdıq, getdik gəzməyə. Sizin üçün də video çıxdı vaxtında. Mən də həm Ruslanla görüşdüm, həm sonra evə gəldim, onu montaj da elədim. Və bu o deməli deyil ki, biz görüşmürük. Ümumiyyətlə siz əgər 30 dəqiqəlik vlog görürsünüzsə, mənim günüm 24 saatdan ibarətdir və siz görmədiyi məqamlar da var. Sadəcə bunu başa salıram ki, belə suallar yaranmasın. Əvvəllər
Kişilər yazırdılar ki, vəbşə nə yoxdur, bu söhbəti prosta özündən uydurub ki, baxışları çoxalsın. İndi görürsüz ki, söhbət nəsə çox uzanıb, ona görə yəqin ki, doğru söhbətdir. Misal üçün, bir həftədən çox rayonda oldum və o zaman biz görüşmədik. Amma hər gün yazışırıq, saatlarla telefonla danışırıq. Küslü qalmırıq, bir saat belə olsa, küslü heç vaxt qalmırıq, srazu barışırıq. Ona görə bunu lap belə göstərməyə çalışmasam da, həqiqətən çox xoşbəxtəm. Sadəcə kiməsə nəyisə acıq verməyə, sübut eləməyə belə bir ehtiyac duymuram. Həm də ki, sevgili, nə bilim, evlilik, cütlüklər, videolar o qədər çoxdur kəşfiyyətdə, burada, orada. Adam уже bezir bu mövzulardan. Mən biraz fərqlənmək istəyirəm. Mənim kanalım yalnız məndən ibarətdir. Mənim videolarım yalnız mənə məxsusdur və mənə aiddir. Ay podruqa, sevgili, qohum, bu, o. Fikir versəz də, reylərdə də hər zaman izləyicilərə yalnız mən və mənim həyatım maraqlıdır. Hətta fikir versəz, heç mamanı da çox da göstərmirəm. Mən sadəcə özümü sizin yerinə qoyuram və nə cür video mən görmək istəyirəmsə, elə bir videoda çəkməyə çalışıram. Öz zövqümə görə çəkirəm, belə deyim. Burada uca qızlar hazırlaşıb bitirirəm. Xəbərim də yoxdur ki, aşağıda məni konsert gözləyir. Deməli, bir nəfər çox hörmətli bir şəxs götürüb maşını qoyub burada məni bağlayıb çıxmaq qeyri-mümkündür. Başa düşürəm, yer olmayıb burada saxlayıb, canı sağ olsun. Heç olmasa nömrəni qoy ki, mən səni zəng eləyib çıxa bilim də buradan. Gəlmişəm vanna otağına makiyajı silmək üçün və görürəm ki, Cnozun hidrofil yağı məndə tam olaraq bitib. Və belə olduğu halda siz bilirsiniz biz nə yeyirik? Düzdür qızlar, çox doğru yoldasınız. Biz gəlirik zapasa. Buranı belə açırıq və yadımıza düşür ki, zapasda olan məhsulları hamısını Ayqa yığıb təzə evə aparıb.